Bismillahirrahmanirrahim. Söz gəzdirmək və söz gəzdirməyin acı nəticələri. Belə nəql edirlər ki, bir şəxs öz nökərini satır. Bir müştəri gəlib onu almaq istəyir. Nökər sahibindən soruşur. Sənin nökərinin hər hansısa bir eybi var mı? Nökər sahibi cavab verir. Nökərim çox güclü və qüvvətlidir. Amma bir eybi var, söz gəzdirəndir. Nökəri alan şəxs bu sözə məhəl vermədən nökəri alıb aparır. Bir müddət öz təzə sahibinin evində qalan nökər, bir müddətdən sonra ağanın xanımına yaxınlaşır və buyurur. Xanım, ağanın sizə qarşı olan məhəbbəti azalıb. İstəyirsənsə onun məhəbbəti çoxalsın, onun boğazının altından bir tük və yaxud da paltarından bir parça kəs mənə gətir, və bunun vasitəsilə mən ona, onun vasitəsilə cadu elətdirim və sənə qarşı olan məhəbbəti həddən artıq böyüsün. Bu sözü xanıma dedikdən sonra nökər xanımın yanından aralanıb ağasının yanına gedir. Deyir ki, ağam, xanım və xanımın rəfiqələrinə xidmət göstərdim. Bu zaman bir sözə qulaq misafiri oldum. Xanım öz rəfiqələrinə deyirdi, bu kişidən artıq bezmişəm, bunu öldürəcəm. Bu gecə xanım səni öldürmək istəyir. Əgər istəyirsənsə buna şahid olasan, özünü gecə yuxulu qalır. Xanım gecə ağanın paltarından bir parça kəsmək üçün əlinə qayçı götürür və ağaya yaxınlaşır ki, paltarından kəssin. Ağa özünü yuxulu qalırmışdı. Bunu görən ağa xanımın əlindəki qayçını alaraq xanımı öldürür. Və nəticədə böyük bir fəlakət baş verir. İki nəsil bir-biri ilə qan davasına gəlib çıxır. Həqiqətən də söz gəzdirməyin acı nəticələri çox böyükdür.